Salam hörmətli izləyicilər. Bugün mən sizinlə yağlı quzu ətindən sobada tam manqal ləzzəti verən kebab hazırlayacağam. Mənə elə gəlir ki, közdə bişməyən kebabdırsa əgər, ən az bu qədər ləzzətli ola bilər. Yəni bundan artıq közdə bişməyən kebabı əldə edə bilmərik. Bunun üçün mən hazırda gördüyünüz kimi yağlı quzu əti götürmüşəm. Bu yağlı quzu əti götürməyə də bilərsiniz, ancaq bu işinizi daha asanlaşdırır. Üzərinə təxminən 2 çay qaşığı qədər və yaxud 1 xörək qaşığı qədər limon suyu tökürük. Limon suyunu ətimizin üzərinə axtaq. Kebab üçün xüsusi əlavələr olur, qida əlavələri, pripravalar, ət üçün. İstəsəniz bundan əlavə edə bilərsiniz. Təxminən 1 çay qaşığı qədər. Duz əlavə edə bilərsiniz, zövqə görə. Çox yox. 1 çay qaşığı qədər. Qara istiot əlavə edək. Yenə 1 çay qaşığı qədər. Nəzərinizə çatdırım ki, bunlar hamısı zövq üçündür, yəni zövqə görədir. Üzərinə təxminən bu yağlı ət olduğu üçün 2 xörək qaşığı əlavə edəcəm. Ancaq əgər ətiniz yağsızdırsa, o zaman minimum 4 xörək qaşığı duru yağ əlavə edin. İndi bu formada bütün ədviyalarla birlikdə ətimizi iyice qarışdırırıq. Hamısına dəysin deyə. Belə. İstəsəniz bu şəkildə buzluqda təxminən 5-10 dəqiqə gözlədə bilərsiniz və yaxud xaladenikın aşağısında 4-1 saat gözlədə bilərsiniz və yaxud da heç gözlətmədən hazırlaya bilərsiniz. Mənim zamanım azdır deyə gözlətmədən hazırlayacağım. Ətimizi kənara qoyaq. Mən içinə eyni zamanda kartof qatacağım. Məncə kartofun ləzzətli eləməyin sirri. Duz, hər zamanki kimi. Qara istiot. Məhz həmən pripravadan istəsəniz istifadə edə bilərsiniz. Qida əlavəsindən. Təxminən 1 çay qaşığı qədər tomat pastası. Eyni zamanda təxminən 3 xörək qaşığı duz. Eyni zamanda yenə təxminən 1 çay qaşığı limon. Kartofumuz və ətimiz hazırdır. Əgər istəsəniz kartofu bu şəkildə sadə də bişirə bilərsiniz. Yəni ətsiz də bişirə bilərsiniz. O formada da çox ləzzətli nəticə alınacaq. İndi isə biz onu hazırlayaq. Bunun üçün paketdən istifadə edəcəyim. Paketin ağzını bu şekilde açırıq. İçine etimizi əlavə edirik. Əgər istəsəniz ayrı-ayrı hazırlaya bilərsiniz. Ancaq mən dadının bir-birinə keçməsi məqsədi ilə məhz kartofu da elə bura hazırlayacağım. Deyəcəksiniz elə ətə də tomat pastası vursaydın eyni şey olacaqdı. Ətə tomat pastası vurmamağımın səbəbi yanmamasıdır. Başını möhkəmcə
bağlayırıq. Və bu şəkildə sobaya göndəririk. Kebabımız artıq hazırdır. Mən onu sobadan çıxartmışam. İndi isə servis edəcəyim. Kebabımız hazırdır. Yanında sumaq və limonla servis edib ağız dadıyla yeyə bilərsiniz. Dəyərli zamanınızı ayırıb bizi izlədiyiniz üçün minnətdarıq. Kanalımıza abunə olmağı, haqqımızda yaxınlarınızla bölüşməyi, like etməyi unutmayın. Hələlik.